Salam, İngilis dilindən növbəti dərsimiz tam ox cümlələridir. Relative clause yaxud da müasir add adjective clause gedir və biz bu mövzunu bilmək üçün ilk olaraq nisbəvəzlikləri, yəni relative pronounların cümlədə istifadə olunma qaydalarını bilməliyik. Və testləri doğru şəkildə necə həll etmək olar? Bilirsiniz ki, bəzi xırdalıqları var və bəzən ə, çaşırıq və doğru cavabı tapa bilmirik. Və buna görə də bəzi qeydləri testləri həll etməmişdən öncə diqqətinizə çatdırmaq istəyərdim ki, məsələn, hansı qaydalar var ki, Həmin qaydalara biz əməl etməklə bu tipli testləri, sualları asanlıqla tapa bilərik. Məsələn, məsələn, biz bilirik ki, deməli, relative pronounlar who-du, who kimki, which hansı ki, whom kiməki, kimi ki bə yoxud that o ki, who kiminki, what nisbəvəzlik deyil. Yəni biz nisbəvəzlikdə bu cür cümlələrdə what-dan istifadə etmirik və ə, keçmişik ki, bunu da that həm canlıları, həm də cansızları əvəz edə bilər. Yəni that həm who-nun yerində işlənə bilər, həm də bu üçün yerində işlənə bilər. Bəs hər zaman mı işlənə bilər? Xeyr. Çünki bəzi qaydalar var ki, orada that olar, bəzlərində olmaz. Bu qaydalar nələrdir? Məsələn, üç nöqtədən əvvəl proposition, yəni söz önü varsa, söz önünə də in, a, at, on, with və s. Söz önü varsa, o zaman biz that-dan istifadə etməyəcəyik. Söz önü varsa, o zaman, eee, deməli, that olmaz. E, Yaхуд da ki, who olmaz. Çünki who özü də söz önü ilə işlənmir, that də işlənmir. Amma ingilis dilində bir də imdad deyilən bir bağlayıcı da var. Yəni onu da görsəniz çaşmasınız. O artıq bağlayıcıdır. E, nisbi əvəzliklə cümlələri bir-birinə, yəni biz bağlayırıqsa bu zaman söz önündən sonra that-dan istifadə etməyəcəyik. Proper noun xüsusi isimlər, xüsusi isimlərdən sonra that-dan istifadə edilməyəcək. Və bəzi qaydalar var ki, burada fərqli rəkdə qeyd etmişəm. Bunlardan sonra which olmaz that olar. Onlar nələrdir ki, testlərdə biz bilirik bu içi that-a vəz edə bilər, amma bu hallarda əvəz etmir ki, ə, sifətin üstünlük dərəcəsi, yəni boşluqdan əvəz sifətin üstünlük dərəcəsi, törəmə əvəzliklər, yəni someone, something, nothing, the same saç sözləri, only, very ordinal numeral sıra sayları gələr first, second, third quantifierslar gələ bilər fərqi yoxdur, olcağa çox işlənir. Və bunlardan sonra biz which-dən yox, zətdən istifadə edəcəyik. Boşluqdan sonra fel varsa, məsələn testlərdə sizin qarşınıza çox çıxacaq ki, testlərdə baxacaqsınız ki, üç nöqtədən sonra birbaşa fel gəlib. Mübtəda yoxdursa, o zaman cavabımız who, which ya da that olacaq. Who which that olacaq cavabımız boşluqdan sonra əgər birbaşa fel gəlmişdirsə. Vergüldən sonra that olmaz. Yəni biz 3 nöqtədən əvvəl vergül varsa that-dan istifadə etməyəcəyik. Boşluqdan sonra isim varsa who olur. Yəni iki isim arasında who-dan istifadə edəcəyik. Fərqi yoxdur özündən əvvəl istər canlı olsun, istər cansız. Who həm kimin dediyi kimi, həm də nəyin deməkdir cansızlarla da istifadə olunur. Ancaq diqqətli olun ki, boşluqdan əvvəl a, an, the possessive adjectives my, her, his sözlərindən də yəni istifadə edilməmiş olsun və boşluqdan sonra da isim artikl ilə gəlməməlidir. E, boşluqdan sonra artiklsız isim olacaq ki, biz orada huzdan istifadə edək. Boşluqdan öncə isim, vergül, isim varsa, o zaman of which, cansızlarla of which, canlılarla ofumdan istifadə edərik. Boşluqdan öncə söz önü varsa, yenə də on ways, in və s. bu zaman who, which, whozdan istifadə oluna bilər. Amma söz önü varsa that olmaz, who olmaz. Boşluqdan əvvəl quantifierslar varsa, yəni kəmiyyət bildirən sözlər gələrsə, bu zaman məsəl sam, none və ya xudda rəqəm varsa, o zaman biz oflu birləşmələrdən istifadə etməliyik. Məsələn, non of which, non misal üçündür. Some, yəni digər most ola bilər. Cansızlarla of which, canlılarla of from-dan istifadə edirik. Yox, əgər üç nöqtədən sonra görsəniz isim var, o zaman of who-dan istifadə edəcəksiniz. Boşluqdan əvvəl məkan bildirən söz varsa, boşluqdan sonra tam cümlə varsa, məkan ifadə edən söz varsa, həmin sözü the ilə əvəz edə biliriksə, V-yə. Nə deməkdir bu? Bəzən görürük ki, testlərdə Məkan bildirən söz var. Məsələn, the school o məktəb, üç nöqtə I studied mən təhsil almışam. Orada bəzən deyir ki, axı biz yaza bilərik V-yə də yaza bilərik, which də yaza bilərik. Çünki haradakı təhsil almışam, yaxud da ki hansı ki mən təhsil almışam. Ancaq, ancaq felə baxacaqsınız. Təhsil almışam. Harada? Orada. Yəni o felə biz əgər the-ə artıra biliriksə Orada deyə biliriksə və əsas məsələ də nədir? Boşluqdan sonra tam cümlə gəlibdirsə, V-yədən sonra mütləq mübtəda və xəbər gəlməlidir. Görsəniz ki, boşluqdan sonra mübtəda yoxdur, ancaq xəbər gəlib, bilin ki, doğru cavab V-ya ola bilməz. Boşluqdan sonra mübtəda və xəbər gəlib və eləcə də xəbərə siz orada deyə bilirsinizsə, təhsil almışam. Harada? Orada yaşamışam. Harada? Orada deyə biliriksə, o zaman doğru cavabınız V-ya olacaq. Boşluqdan sonra mübtəda yoxdursa, o zaman və ya olmayacaq deyirik. Əgər variantlarda və ya yoxdursa, bəs o zaman biz istifadə edə bilərik on which, in which, at which. Nəyə görə on, in, at dəyişilir? Çünki o baxır bizim istifadə etdiyimiz söz hansı sözününnü götürür. Məsələn, yer kürəsində on the earth deyiriksə, ona ya və deməlik ya da on which. Nəyə görə in which? Çünki axı yer kürəsi sözü onla işlənir. Və ya xodda deyirəm ki, meşədə in the forest və ya Yəni meşədə, haradakı məsələn çox ağaclar olur. Və də deyə bilərik in woods də, çünki meşə özü in ilə işlənir. Və yaxud at woods deyirəm. Partidə, at the party, partidə haradakı mən çoxlu insanlarla tanış olmuşdum, məsələn. At which datəyə bilərik çünki parti özü ətləşlənir. Deməli, biz məkan bildirən sözlərdən sonra mübtəda xəbər varsa vədən istifadə edirik. V yoxdursa sözə baxırıq. Həmin söz hansı prepositionu söz önü ilə işlənirsə, həmin sözünü gəlir və onun yanında durur və biz ondan istifadə edirik. Zaman ifadə edən sözdən sonra mübtəda xəbər varsa, when, xəbər varsa sadəcə xəbər varsa which zət olacaq. Yəni zaman da belədir. Məsələn, boşluqdan əvvəl zaman bildirən, nə zaman sualına cavab verən su söz varsa, biz o zaman baxırıq. Boşluqdan sonra əgər tam cümlə gəlibdirsə, mübtədası yerindədir, xəbəri yerindədir, ven olacaq. Yoxdursa, o zaman which olacaq ya da that olacaq. Və bəzən baxacaqsınız ki, zaman mənalı söz var, ancaq cümlədə ven yoxdur. O zaman nə edəcəyik? Günlərlə on which Çünki axı günlər day sözündən Monday, Tuesday və s. biz bunları da day sözünü də onla işlədirik. Onun yenə də eyni qayda ilə məkanında olduğu kimi ə, həmin sözünü keçir bu üçün qarşısına in which olacaq. Və ya xoddakı zaman bildirən aylarla, illərlə biz in-dən istifadə edirik. Vendors in whichdə. Saatlarla biz deyirik at 5 o'clock. Saatlarla when dan istifadə edə bilərik, when yoxdursa o zaman at which. Bəzən də during which də istifadə olunur, müddət bildirirsə. Boşluqdan öncə the explanation, the reason sözləri varsa, əsasən cavabımız why və yaxud da for which olacaq əsasən. Boşluqdan öncə tərz bildirən sözlər, manner, way, place, point, process, situation, condition sözləri varsa, cavabımız Çox güman ki, which və by olacaq. Yəni əksər hallarda cavab bunlar olacaq. Means state process sözlərilə by which ya da through which istifadə edəcəyik. İndi isə bəzi test tapşırıqlarının həllinə baxaq. Thanks to modern technology people have hearing problem. Sualı oxumaq ehtiyac yoxdur. Yəni thanks to görə deməkdir. Müasir texnologiyalar üzündən görə Boşluqdan əvvəl nə gəlibdi? İnsan gəlibdi. People. Boşluqdan sonraya baxırıq. Have hearing gəlibdi. Yəni birbaşa xəbər gəlib. Mübtəda yoxdur. Və biz dedik ki, əgər boşluqdan sonra mübtəda yoxdursa, məsələn, ven Mübtəda mübtəda xəbərlə gələcək. B getdi. V-ya mübtəda xəbər olacaq D də getdi. What nisbət əvəzlik deyil, ismindən sonra what olmaz, bu da getdi. Qaldıq iki variant arasında. Which heç vaxt canlıları iza etməz. Ona görə which də gedir. Doğru cavabımız C variantı. Yəni people that işlədəcəyik. Növbəti suala baxırıq. Mənim nənəm, boşluqdan əvvəl nənə var, boşluqdan sonra da has birbaşa xəbər gəlir. Boşluqdan sonra bəbbdə də yoxdursa, onsuz da hom olmayacaq. Və nənə, yəni grandma sözü canlıdır, insandır, insandırsa witch olmayacaq ya a ya e bəndləri arasında qalırıq. İkinci tərəfə baxırıq. İkinci tərəfdə isə what dedi ki, nisbəvəzlik deyil. İsimdən sonra what işlənməz. Deməli, doğru cavab a variantı. Növbəti suala baxırıq. Boşluqdan əvvəl nə var? Must var əksər, yəni də kəmiyyət bildirən söz var və bu zaman biz vergül də var, e, vergül var, most var, kəmiyyət bildirən söz çoxsa, yəni bu halda biz oflu birləşmələrdən istifadə edirik və baxırıq, əgər insandırsa ofum, cansızdırsa of-dən istifadə edəcək. Boşluqdan sonra isim yoxdur, huz olmaz və yaxud da ki mübtəda xəbər yoxdur. Hum olmaz. Mustan sonra dedik oflu birləşmələrdən istifadə edəcəyik və söhbət nədən gedir? House plants, ev bitkilərindən. Ev bitkiləri insan deyil. Hum olmaz. Deməli doğru cavabımız B variantı. Növbəti suala baxırıq. When I returned to England after nəsə, cümləni o qədər doğmağa ehtiyac yoxdur. My computer and I had. Baxırıq, cümlədən sonra mübtəda xəbər gəlibdi. Cümlədən öncə də kompüter var. Kompüter məkan bildirirmi? yox, kompüter. Deyir ki, mənim kompüterim məkan bildirmir, V olmaz. Zaman bildirmir, Ven olmaz. Vergüldən sonra dedik zət olmaz. Huzdan sonra birbaşa isim gələcək. Deməli D də olmaz. Doğru cavabımız E variantı. Sualı oxumadıq, tərcümə etmədik. Sadəcə elə ə, qaydalarla testlərimizi asan şəkildə həll edə bilərik. Today's customers want it. Bugünkü müştərilər istəyir. Nəyi? Müştərilər gəlib. E, deməli, boşluqdan əvvəl customer sözü insandır. Özündən sonra da wanted birbaşa xəbər gəlibdi. Təbii ki, özündən sonra xəbər gəlib, when və ya whom olmayacaqdı və müştəri insandır və who də olmayacaqdı. Doğru cavabımız E variantı, insanı izah edir, who. Özündən sonra da who wanted işlənə bilər. Növbəti testə baxırıq. Sir David insan adı gəlib boşluqdan əvvəl, boşluqdan sonra da, yəni birbaşa xəbər gəlibdir. İnsanları nə izah edər? Məsələn, insandırsa, məkan deyil və y olmaz, zaman deyil və n olmaz. Xuzdan sonra birbaşa isim gələrdi, burada iz gəlib, bu da olmaz. Qaldıq CD bəndləri arasında. Vergüldən sonra zət olmaz. Deməli, doğru cavabımız D variantı. Növbəti suala baxırıq. Nə isə boşluqdan əvvələ baxırıq ki, Ində Mərmərəsi deyir. Ində ra dənizində Mərmərə dənizində In sözünü bizə deyir ki, dadə, yəni məkandır. E, boşluqdan sonra isim yoxdur, huz olmaz. E, və məkan var, harada deyirsə, sadəcə vıç olmaz bu üçün dedi ki, məkansal, e, yəni məkan mənasında onun qarşısında sözönü olmalı idi. In vıç olardı. E, və ya olar, olar. D mərmərə dənizi zaman bildirmir. Ven olmaz. Və yaxud da vergüldən sonra that olmaz növbətə sualımız ə, baxırıq ki, deməli burda nə var? Tomatoes and half var. Vergüllü ifadə var və calf var. Yəni kəmiyyət bildirən söz var, yarısı. Dedi kəmiyyət bildirən sözlərdən sonra oflu birləşmədən istifadə edirik. Yəni cansızlardan söhbət gedirsə of which canlulardan ofum. Burada söhbət pomidordan gedir. Pomidor insan olmadığı üçün ofum olmayacaq. Deməli doğru cavabımız of which C variantı. Növbətə suala baxırıq. Ballad dance söhbət rəqsdən gedir. Probably originated in Persia. Özündən sonra da mübtəda yoxdur, xəbərdir. Deməli, hum olmayacaq. Axı rəqs insan deyil. Vət olmayacaq, vergüldən sonra gəlmir. Rəqs məkan bildirmir və olmayacaq. Zaman bildirmir və olmayacaq. Doğru cavabımız which, hansı ki. Növbətə testə baxırıq. Şəhərdən gedir söhbət. Avstraliyada the great composer Mozart was born in in deyir ki, e, yəni dahi bəstəkar Mozart anadan olubdur. Deməli məkan bildirir ə şəhərdən gedir söhbət. Haradakı Mozart anadan olubdu? Ven olmayacaq. Məkan bildirirsə ya ven olacaq və ya which olacaq. Boşluqdan sonra isim yoxdur, huz olmaz. E, Virguldən sonra dat olmaz. Dedi ki, laf tərcümənə başa düşməsək belə, e, şəhər zaman bildirmir, ven olmaz. İndi which və necə seçirik? Axı və olsaydı in olmayacaqdı. Biz dedi ki, ven-i əvəz eləyəcək in which, on which, at which o baxır işlətdiyimiz sözə. Şəhərlər özü in-lə işlənirmi? Biz də ona görə də burada istifadə edirik söz önündə varsa və yox, bu içi götürürük. Növbəti sual: The top student, söhbət studentdan gedir. Boşluqdan sonra the teacher had expected. Cümləmizin mübtədası da var, xəbəri də var, özündən əvvəl də insan var. Deməli ə aşağıdan başlayaq və ya şagirt məkan bildirmir. V olmaz. Şagirt canlıdır, canlılığı və işəvəz etməz, izah etməz. Daha doğrusu, boşluqdan sonra z artiklı gəlibsə, huz olmaz. Şagirt nə zaman demək deyil, zaman bildirən söz deyil, olmaz. A variantı düzdür, çünki biz dedik ki, humdan sonra mütləq mübtəda xəbər gəlməlidir. Burda da gəlib, deməli doğru variantdır. Növbəti testə baxırıq. Nova Scotia located on the east coast of Canada. Kanada'nın şərq sahillərində yerləşən bir yerdən gedir söhbət. Və biz baxırıq ki, burada söhbət yerdən gedir. Boş deməli vergüldən sonra dat işlənməyəcək. Təbii ki, bütün qaydalarda biz vergüldən sonra latif e, ixtisar etdik və ondan sonra baxırıq ki, name is özündən sonra birbaşa isim gəlibdi. Burada da isim var. İki ismin arasında onsuz da biz huzdan istifadə edirik, baxmayaraq ki, insan deyil, yenə də huzdan istifadə edirik. Desəniz ki, which olar mı? Olmaz. Which yiyəllik bildirmir. E, belə deyəndə which name dilə yaxşı yatır, deyir ki, olar, amma yiyəlik halda iki ismin arasında biz huzdan istifadə edəcəyik. Which-ən istifadə ediriksə, o zaman e, bayaqçı ki, kimi biz əgər dedik ki, canlılarla of which, e, no, of whom, cansızlarla of which istifadə edə bilərik. Növbəti sualımız: As I project over the Bosphorus, I can see the school my friend studied. Özündən əvvəl, e, deməli, burada var məktəb, məkan bildirir. Deməli, mən gördüm məktəbi, mənim dostum təhsil almışdı. Hə, deməli, gördüm məktəbi mənim dostum təhsil almışdı. Burada məkan bildirən sözdür. Məkan bildirən sözdürsə, biz deməli deyəcəyik ya where ya da which. Axı, i̇nsan deyil, who deyək, zaman deyil when deyək. Və məkan bildirir. I can see the school my friend. Zət o zaman olardı ki, məsələn, cümlənin sonunda söz önü olardı. Deyərdi ki, that my friend studied, məsələn, in. İndi biz burada nədən istifadə etməyə? Burada in olsaydı bizlətdən istifadə edərdik. Axı deyirəm ki, mənim dostum orada təhsil almışdı. Yəni onda söz önünə ilə işlənərdi. İndi mənim dostumun təhsil aldığı məktəbdən gedir söhbət. Cümlədə baxırıq ki, izahatlarda da qeyd etdim ki, məsələn biz əvəz edə bilərik sizdə yə sözü ilə mənim dostum təhsil almışdı harada və ya deyə, deyə bilərikmi my friend studied there orada mənim də dostum təhsil almışdı iki vəziyyətə baxırıq whichlə və yəni fərqləndirməkdən ötürü əgər biz burada xəbərin yanına zəyə qoya biliriksə yəni orada deyə biliriksə Bir də boşluqdan sonra mübtəda xəbər varsa. Mübtədamız, xəbərimiz var. My friend mübtədadı, studied xəbərdir. Xəbər mübtəda xəbərimiz yerindədir və bura da biz they-a artıra bilərik. Deyə bilərik ki, təhsil almışdı. Orada deməli doğru cavabımız you, we yox, v olacaq. Bu kimi testləri həll etmək üçün ümumiyyətlə heç düşünməyə ehtiyac yoxdur. E, sadəcə olaraq baxacaqsınız ki, boşluqdan əvvəldə ismdi, sonra da ismdi. İki ismin arasında huzdan istifadə edəcəyik, yəni cavab B variantı. Növbəti sualımız. Deməli, burada söhbət bir müəssisədən gedir, institute və baxırıq, boşluqdan sonra birbaşa iz gəlibdir. Əgər boşluqdan sonra mübtəda yoxdursa, ven olmaz, vay olmaz və olmaz çünki when, why və ya özlərindən sonra mütləq tam cümlə istəyir, mübtəda və xəbər. Qaldıq 2 variant arasında, heç onun arasında qalmadıq çünki dedik vergildən sonra dat olmaz. Deməli, doğru cavab E variantı. We were wondering the reason. Poçtduqdan əvvəl the reason varsa, əksər ə, yerlərdə, yəni görəcəksiniz ki, cavabımız why olacaq qeydlərdə də var idi. We were wondering the reason why the club has cancelled this week's meeting. Yəni biz maraqlanırdıq ki, Görəsən, nəyə görə klub bu həftəlik iclasını cancel eləyib, put off eləyib, yəni təxirə salıbdır? The reason why D variantıdır. In order to reinforce my son's English at school, I am looking for a private teacher. Üzəl müəllim axtarıram, can come. Boşluqdan sonra can gəlib. Mübtəda gəlməyibdirsə, deməli when gedəcək. Ə başlanğıcdan sonra ə, isim yoxdursa, huzda gedəcək. AB getdi. B variant, C variantı doğru olar. Çünki tiçə insandır, hu özünə soda xəbər içlənir. Yəni C variantı düzdür. Hum niyə olmaz? Çünki humdan sonra mübtəda xəbər gəlməlidir. Müəllim məkan bildirmədiyi üçün V-ya da olmayacaq. Doğru cavabımız hu. We sometimes spend a week in a cottage in Wales. Biz bəzən deməli, kotejdə keçiririk O-da bir həftəni. Wales-də kotejdə keçiririk ə özündən sonra belongs gəlibdi. Belongs yəni xəbərdir. Birbaşa xəbər gəlibdiksə dedik we ya olmayacaq, went olmayacaq və who-dan sonra isim gələrdi. O da b, c, e məntləri səf oldu və insan deyil ki, katec who verək, deməli doğru cavab that a variantı bəzən qısaltmalardan da istifadə olunur bu kimi cümlələrdə. My father by the doctor. Biz baxırıq boşluqdan sonra by the doctor, həkim tərəfindən. Deməli biz burada dedik ki, məlum növlərin qısaltmasını participle 1-la, məçhul növlərin qısaltmasını participle 2 ilə edirik. Deməli by the doctor həkim tərəfindən atam yoxlanılıb, özü yoxlamayıb, yoxlanılıb. Xə mind was prescribed some tablets and told to eat foods containing little or no fat, yani az ə, kalorili, az yağlı, ə, tərkibində az yağ olan pates poll kimi ə, deməli yeməklərdən yeyəcək. Birinci tərəf məçul olduğu üçün exam ayınd olacaq. İkinci tərəfdə isə containing little fat, yani az ə, tərkibində az yağ olan deyiriksə, fel isifat birdən istifadə edirik C variantı. Növbəti sualda I think the carpet mən düşünürəm ki xalça to me, my birthday mənim ad günümdə mənə verilən xalça. Məsələn biz bunu relative pronoun-da biz deyərik ki the carpet məsələn which i was given hansı ki mənə verilibdi. Verən bəlli deyil. Cümlə məçuldadır. Məçul növlərinin qısaltmasında da biz given verəcəyik. Yəni participle 2-dan istifadə edəcəyik. Cavab B variantı. Növbəti testdə Istanbul is a city. İstanbul o şəhərdir ki. Deməli, şəhər zaman deyil, ven olmaz, insan deyil, who olmaz. Özündən sonra isim yoxdur, who olmaz. Qaldıq iki variant arasında. Şəhərdir. Biz buna indi ve yoxsa which-dən istifadə etməliyik? Yenə də deyirəm, baxırıq ki Məsələn, zətdə bilirikmora. Məsələn, İstanbul o şəhərdir ki, you can see literally you can literally see growing bigger and bigger with. Yəni görürsən ki, hər il get-gedə böyüyür. Burada məkanlıq bildirən söz yoxdur. Haradakı yaşadım, qaldım demir gəzdim, səyahət etdim demir. Deyir ki, gör, e, görürsən. Və görmək nəyi? Təsirli feildir, tamamlıq tələb edir. Əgər felimiz təsirli feildirsə, o zaman biz istifadə edirik which-dən, təsirsiz feildirsə by-dən. Çünki biz dedik ki, burada e, İstanbul o şəhərdir ki, yəni hər il böyüdüyünü, inkişaf etdiyini görürsən. Burda İstanbulda məkan olaraq hansısa bir hadisənin baş verdiyindən orada sözündən deyə biləcəyimiz bir kəlmə yoxdur ki, biz deyək ki, hara da İstanbulda deyə bilmirik. Sadəcə İstanbul şəhərdir ki, hər il dəyişilir, dəyişildiyini sən görürsən. Məkan ifadə etmədiyi üçün cavab olacaq deməli D variantı. deməli çaydan gedir bu testdə söhbət e, boşluqdan sonra da flows through axır deyir. Birbaşa xəbər gəlibdi. When, where olmayacaq. Birbaşa xəbər gəlib. Huzdan sonra isim gələrdi. B, C, D bəndləri getdi. Vergüldən sonra zət olmaz. Deməli çaydır. Yəni insan deyil. Cavab E variantı. Növbətə sualımızda deməli boşluqdan əvvəl period during var. Deyir ki, period, yəni period zaman bildirən sözümüz var və zaman bildirən sözlərlə biz dedik ki, ya when-dən istifadə edə bilərik, ya da e, məsələn which ilə söz önləri də olar baxır sözə on which in which at which yaxud da ki, during which. Yəni during which özü də period bildirən sözlərlə istifadə edilir. Növbətə sualda the film uh, with boşluqdan əvəz sözönü varsa biz dedik ki that olmaz. E, və boşluqdan e, deməli dedik ki nisbət əvəzliyi nisbət əvəzlik deyil. E, hom ola bilər. Məsələn hum da ola bilər, huz da ola bilər. E, i̇ndi söhbət gedir Charles Dickens, yəni bu insandır və e, insandır özündən sonra da isim var və özündən sonra isim varsa dedik ki biz huzdan istifadə edəcəyik və who is də, yəni sözönü ilə də huz işlənə bilər um da işlənə bilər, huz da işlənə bilər. Sadəcə olaraq boşluqdan sonra əgər isim varsa, o zaman biz huzdan istifadə edəcəyik. Doğru cavab D variantı. Növbəti suala da baxaq. And picnic area we found a shady bank. Sahil tapdıq. We stopped arada ki biz dayandıq və sənidviçlərimizi yedik. İndi burada vot nisbət əvəzlik deyil. B olmayacaq və vergüldən sonra zət olmayacaq. Biz mə məkan mənasında zaman deyil ki, ven olsun və ya ya da which olar. Hansı ki ya da haradakı? Bəs bunları necə fərqləndirdik? Boşluqdan sonra mübtəda xəbər varsa və harada, orada deyə bilərsə, biz dayandıq harada, və ya orada deyə bilərsə, deməli doğru cavabımız və ya olacaq A variantı. Belə, qaydalar çoxdur, testlərdə çoxdur. Təbii ki, hər birini həll etmək olmaz. Sadəcə olaraq bəzi qaydalar əsasında bəzi testlərin həllini sizlerle paylaşdım. Ümid edirəm ki, hər biriniz üçün faydalı oldu. İzlədiyiniz üçün təşəkkür edirəm.